Respublikamızın daxilindəki tranzit çaylarda suyun çirklənməsi səviyyəsi mütəmadi olaraq yoxlanılır. Belə ki, Zəngilandakı Oxçu çayın üzərində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri tərəfindən yeni hidroloji stansiya quraşdırılıb ki, avtomat qurğu məhz bu istiqamətdə fəaliyyət göstərəcək. Məlum olduğu kimi Oxçu çay Ermənistan tərəfindən mütəmadi çirklənməyə məruz qalan çaylarımızdan biridir. Ermənistanda fəaliyyət göstərən dağ, sənaye, mədən suları bugünkü gündə davamlı olaraq Oxçaya axıdılır və apardığımız həm müşahidələr, həm laborator təhlillərinin nəticəsində məlum olur ki, suyun çirklənməsi ifrat dərəcədədir. Suyun tərkibində olan ağır metalların miqdarı yol verilən qatlıq həddindən normadan dəfələrlə artıqdır. Belə ki, bu nümunələrin təhlili göstərir ki, manqan, filiz, dəmir kimi ağır metallar yol verilən qatlıq həddini normadan dəfələrlə keçir. Oxçu çayda davamlı tran səhhət çirklənməyə məruz qaldığı üçün davamlı monitorinqlər aparılır və hər 10 gündən bir nümunələr götürülür və analiz olunur və Oxçu çayda artıq qeyd olunduğu kimi ağır metalların miqdarı dəfələrlə yol verilən qatlıq həddindən yüksəkdir. Hal-hazırda biz nümunə götürmüşük və ilkin parametrlərini ölçürük və bundan sonra su nümunələri götürülər laboratoriyaya aparılacaq və digər təyinatlar stasionar şəraitdə laboratoriyada aparılacaqdır. 2021-ci ildən başlayaraq işğaldan azad olunmuş ərazilərdə 10 çay üzərində 11 avtomatik hidroloji stansiyalar quraşdırılıb. Bu stansiyaların əsas məqsədi suyun sərfi, temperaturu, keyfiyyəti və bulanıqlığı və elektrik keçiriciliyi haqqında məlumatların əldə olunmasıdır ki, bu məlumatlar avtomatik olaraq Milli Hidrometeorologiya Xidmətinin situasiya mərkəzinə ötürülür və həmin məlumatlar orada təhlil olaraq qiymətləndirilir. Bəsitçay Dövlət Təbiət Qoruğu ərazisində bərpa işləri davam etdirilir. Qoruğun xəritəsi hazırlanıb və inventarlaşma işlərinə start verilib. Proses Anamanın mina təmizləmə əməliyyatları fonunda mərhələli reallaşdırılır. Qeyd eləmək istəyirəm ki, 22 hektar təmizlənmiş ərazidə artıq fototələlər də quraşdırılıb ki, orada hansı heyvanlar mövcuddur və gələcəkdə reintroduksiya tədbirlərində bu informasiyalardan biz istifadə edək və qeyd eləmək istəyirəm ki, artıq bir neçə növ orada müşahidə olunmaqdadır. Çox təəssüf ki, işğal dövrü ərzində 107 hektarlıq qoruğun 42 hektarını məhv olunmuşdur. Yəni ağaclar ya yandırılmış, ya kəsilmişdir. Qeyd edək ki, Bəsitçay qoruğu ölkəmizdə Şərq Çınarının təbii mühitdə yayıldığı yeganə ərazidir.